Hər vaxtınız xeyir olsun. Bugünkü qonağımız ilahiyyatçı, dinşünas alim Elşad Miridir. Xoş gəlmisiniz Elşad bəy. Təşəkkür edirəm, ancaq heç bir zaman özümə alim kimi təqdim edilməsinə etiraz edirəm həmişə. Bu da sizin təvazökarlığınız. Yox, həqiqətən, çünki tələbəyik bizlər. Rəsmi də tələbəyik. Təbii ki, hər birimiz hər zaman ölənə qədər tələbəyik. Elşad bəy, tamaşaçılar üçün qısa bir giriş verim, o formada başlayaq. Deməli, bildiyiniz kimi Elşad bəy dinşünasdır, ilahiyyatçıdır. Lakin biz bugün hər hansısa bir dini yox, daha geniş mövzu olan Tanrı anlayışını, Tanrını müzakirə edəcəyik. Çünki buna əslində debat da deyə bilərsiniz. Çünki qarşılıqlı bir deməli fikir qarşıdurması olmalıdır ki, daha maraqlı olsun. Zaten ikimiz də eyni mövqedən çıxış eləsək, hər hansısa bir söhbətə ehtiyac qalmaz. Dərhal qeyd edim ki, mən bugün Tanrının yoxluğu mövqeyindən çıxış edəcəm. Elşad bəy isə varlığı mövqeyindən. Təbii ki, bu mənim şəxsi mövqeyim deyil, mən ateist deyiləm. Sadəcə nəzərə almaq lazımdır ki, bu Elşad bəy ilə mənim şəxsimin debatı deyil. Bu fikirlərin, fəlsəfi inanc sistemlərinin, ideyaların, argumentlərin deməli toqquşmasıdır. Əsas prinsipial olaraq əsas məqsədimiz isə odur ki, biz göstərmək istəyirik ki, Azərbaycanda fərqli, hətta zid fikirləri qarşılıqlı hörmət çərçivəsində səsləndirmək mümkündür. Təhqirsiz, emosional gərginlik olmadan, mübahisə, şəxsi konflikt, dava olmadan qarşılıqlı bir şəkildə deməli arqumentlərlə müzakirə etmək mümkündür. Belə bir təşəbbüsü dəstəklədiyinə görə Elşad Miriyə xüsusi təşəkkür etmək istəyirik. Bir daha xoş gəlmisiniz. Təşəkkür edirəm. Necəsiz? Allah var eləsin. Elşad bəy, mövzunu hissələrə bölmüşəm. Burada özüm üçün başlıqlar qeyd eləmişəm. Gəlin birinci ondan başlayaq ki, Tanrı anlayışı, qavramı və ya Tanrının özü nədir? Sualı belə obyektiv qoyaq. Çünki insanlar adətən Tanrı hamı eyni şey deyir. Düzdür, hər öz dilində deyir. Ruslar Bog deyir, ingilislər God deyir. İndoneziyada Tuhan deyirlər. Ərəbcə Allahdır. Amma əslində insanlar fərqli şeylər başa düşürlər Tanrı deyərkən. Tanrı anlayışı, Tanrı ümumiyyətlə nədir sizcə? Ümumiyyətlə biz dinlər tarixinə baxanda Tanrı anlayışı ilə bağlı belə bir fikir var ki, bunlar müxtəlif ifadələrlə, müxtəlif məfhumlarla, müxtəlif qavramlarla ifadə olunur. Məsələn, bu monoteizmin yanaşması var, politeizmin yanaşması var. Sonra henoteizm var, monizm var. Bunların yanaşmalarından baxdığımız zaman burada fərqli bir tanrı anlayışlarını görürük. Niyə? Çünki belə bir fikir hər bir zaman müzakirə predmeti olub ki, birinci politeizm olub, yoxsa monoteizm olub deyə. Yəni bu da tək tanrıçılıq mı birinci olubdur, çox tanrıçılıq mı olub? Müzakirələr hər zaman olub. Sadəcə olaraq gəlinən son nəticə budur ki, bəli, birinci monoteizm olub, daha sonra isə politeizm dediyimiz çox tanrıçılıq anlayışı formalaşıb. Monoteist deyəndə bu günlərin biz əsasən götürük monoteist dinlər hansılardır? Mövcud olaraq qəbul elədiyimiz, məsələn, Yahudiliyin özü monoteist din olaraq qəbul edilir, Xristianlıq özü monoteist din olaraq qəbul edilir, İslam özü monoteist din olaraq qəbul edilir. Ondan başqa, məsələn, deyək ki, cürbəcür politeist dinlər hansıdır? Paganizm dediyimiz, çox tanrıçı dinlərdir. Məsələn, sual yarana bilər ki, Hinduizm çox tanrılı bir dindirmi, yoxsa tək tanrılı bir dindirmi? Yəni, biz baxdığımız zaman Hinduizmin özünə, yəni oradakı Vedalara, Vedaların içindəki məsələn Rig Veda olsun, Ajur Veda olsun və digərlərinə, daha sonraki Upanishadlara, orada da tək tanrıçılıq anlayışının hakim olduğunu görürük. Lakin sonraki dövrlərdə müəyyən bir yanaşmalar hansısa bir tanrını özünküləşdirib onu əsas tanrı olaraq qəbul ediləndə fərqli bir yanaşma təzahür eləyir. Sonra gəldik İslamdakı din anlayışına. İslamdakı tanrı deyiləndə, İlah deyiləndə, Allah deyiləndə nə nəzərdə tutulur? Baxırıq ki, müsəlmanların özünün içindəki məzhəblər belə tanrı anlayışları fərqlidir. Məsələn, bugün özlərini sələfi sayan və yaxud da vahabi olaraq cəmiyyət arasında tanınan insanlar, əgər onlar deyirlər ki, Allah hər yerdədir deyənlər küfr eləyibdilər, hətta onların kafir olmaqda ittiham eləyirlər. Amma sünniliyin digər qolu olan digər əqidə məzhəbləri, məsələn, maturidilik və yaxud da əşarilik Allahın hər yerdə olduğu fikrini qəbul elədiyinə görə bir-birlərindən buna görə fərqlənirlər. Buradan nə qənaətə gəlirik? Vahid bir tanrı anlayışı yoxdur. Bu qənaətə gələ bilirik.
Vahid bir tanrı Tarix boyunca anlayışı, yazılsa, baxın bugün bu üçün yox. bu sadəcə indi bizim danışdığımız qısa olaraq oldu bunlar. Əslində bu tanrı anlayışı saatlarla danışıla biləcək Təbii bir ki. məsələdir. Amma əsas məsələ odur ki, bu insanların ortaq bir özəlliyi var ki, bir yaradanın olduğunu qəbul edirlər. Bir yaradanın olduğuna inanırlar. Baxın bu məqamda yaradığı ən azından bu mənada razıyıq ki, dünyada açıq mənbələrin dediyinə görə 4000-dən çox din var, məzhəb var. İndi düz bunların bəziləri sıradan çıxır yavaş-yavaş və ya çıxıb artıq. Amma hər halda bəzən bir ailədə belə insanlar fərqli-fərqli şeylərə inanırlar. Bir məhəllədə keçsən o birisi məhəllədə başqa bir məzhəb var və s. və ilaxır. Biz bu formada götürsək ki, ən azından bunların hamısı bir yaradana inanır. İkinci suala keçirik. Yaradan varmı, yoxmu? İndi bu sualın özündən də bir cavab verə bilərik ki, belə məsələn deyək ki, bu günlərim götürüb bura yazsam ki, Cavanşir. Bəli. Yazdım bura. İndi bunu sən gəlib görsən otağa daxil olanda bu Cavanşir öz-özünə yazılma ehtimalı varmı? Yox təbii ki. O zaman ikinci bir sual yaranır. Bunu kim yazdı? Və yaxud da bu hərfləri bir araya kim gətirdi? Bu necə ərsəyə gəldi? Bunun arxasında bir şuur, bir bilinç dediyimiz anlayış varmı? Yəni bu olmadan bunların bir araya gəlib bu fikirləri göstərməsi mümkündürmü? Biz ora gəlməmişdən qabaq bunun hansısa bir qələmlə tökülən mürəkkəb olduğunu, hansısa ağacdan hazırlanan daha sadələrin kağız davam eləyək. olduğunu Qələm müşahidə necə edə meydana bilirik. gəldi? Qələmi meydana gətirənlər, hələ oralara gəlmirəm. Məsələn, indi onun da təfərrüatına varacağam. Deyək ki, açıram telefonu. Telefonda baxıram ki, məsələn, kiməsə zəng eləmək istəyirəm. Açıram. Neçə dənə? 9 dənə rəqəmdir, düzdürmü? Bu 9 rəqəmlə dünyada nə qədər insan yaşayır? Deyək ki, 8 milyard insan. 8 milyard insana hər birinə ayrı-ayrılıqda zəng eləmək mümkündür. Yəni bu 9 rəqəmini kim yaratdı? Rəqəmi kim yaratdı? Necə eləyə bilirik? İndi gələm siz dediniz ki, qələmə. Qələm var idi, o yazıldı. İnsanın hələ qələmə keçməmişdən əvvəl insanın bədənində nə qədər hüceyrə olduğunu bilirsinizmi? Trilyonlarla. 30 trilyon. 30 trilyon. Bəli. Deyək ki, eyni miqdarda da bakteriyalar, mikroblara gəlsək 38 trilyonda bunlar var. Bircə dənə hüceyrənin tərkibində nələrin olduğundan xəbəriniz varmı? Məsələn, DNT var, RNT dediyimiz var. Yaxşı, DNT-nin tərkibini bilirikmi biz? DNT şifrəsi dediyimiz və yaxud da Bill Clinton'un vaxtında Genome Project deyilən bir anlayış var idi. Ki, tanrı anlayışına adam ona rəhbərlik eləyən şəxs özü deyirdi ki, mən laboratoriyaya girəndə ateist kimi girib tanrını tapıb çıxdım. Yəni, bir təsəvvür eləyin ki, insan bədənində 30 trilyon hüceyrə var. Hər bir hüceyrənin tərkibində DNT var, RNT var. DNT-nin özünün tərkibindəki o molekulları ərsəyə gətirən deyək ki, atomlar var. Atomun tərkibinə baxdığımız zaman nələr var orada? Elektronlar var, protonlar var. Ondan sonra bunların tərkibinə baxdığımız zaman kuarklar var. Kuarkların tərkibinə də enib baxdığımız zaman bozon dediyimiz deyək ki, titreşimlərin olduğunu görə bilirik. Sizcə insan bədənində təkcə bir hüceyrədə təsəvvür eləyin 30 trilyon hüceyrənin hər birinin içində məsələn 100 trilyon atom olsa, bunların öz-özünə bir araya gəlib molekula çevrilməsi, molekulların bir araya gələrək DNT-yə çevrilməsi, DNT molekulları açıldığı zaman sadəcə 1000 səhifəlik, hər biri 1000 ədəd kitab, 1000 cildlik kitab ərsəyə gəlir. Bir təkcə hüceyrənin tərkibindəki DNT-dən danışıram. Sizcə bunlar hansı ağlın sahibidirlər ki, özləri bir araya gəlirlər? Və bu günlərin belə bir hüceyrə meydana gətirirlər. Və belə bir hüceyrəni dünyanın ən inkişaf eləmiş ölkələri belə bir araya gəlib bunları həll eləyə bilmirlər. Sizcə bu hansısa şuurun yaratmasıdırmı, yoxsa öz-özünə yaranmasıdırmı? Deməli, sizin bu dediklərinizə hətta dəstək xarakterli bəlkə ola bilər. Bunu dəstəkləyən yaxşı bir arqument var idi. Deməli, José Rodrigo dos Santos var, Portuqaliyalı elmi kütləvi bir belə deyək də yazardı. Orada kitabın adı Tanrının Düsturudur. Orada o bir ssenari qurur təbii ki, işin yəni deyək ki, qurulma tərəfini qoyuram qırağa. Orada elmi fizikadan, kimyadan, riyaziyyatdan çox ciddi hesablamalar, çox ciddi arqumentlər gətirir və qeyd edir ki, orada yəni belə deyək, kitabın sonunda gəldiyi qənaət, icmal bundan ibarətdir ki, bu yaradılış, bayaqdan siz sayırsınız da, məsələn, hansı ki biz kimyadan, fizikadan, biologiyadan, riyaziyyatdan öyrənirik. Bunlar o qədər belə deyək, böyük bir möcüzədir ki, yəni sanki sən buradan yayı çəkib ox atmısan, başqa bir planetdə kiçik bir nöqtəni, nöqtə atışı vurmusan. O qədər bölmə ehtimal nəzəriyyəsi ilə o qədər kiçik bir ehtimaldır kainatın və burada yaşamın yaranmağı. Onun
bəlkə də gəldiyi qənaət budur ki, bu oldu ki biz olaq. Amma burada məncə məntiq xətası var. Ola bilsin ki, o oldu deyə biz olduq. Yəni biz olaq deyə o oldu yox. O oldu deyə biz olduq. Burada məntiq xətası bunu görürəm. Yəni siz deyirsiniz ki, bu şeylər hamısı bəli yaradılan və ya yaranan və ya təsadüfi bir şəkildə ortaya çıxan siz dedikləriniz var, hamısı var. Amma bunun arxasındakı iddia artıq metafizik iddia olmurmu? Yəni bura qədər elmidir. Amma bunlar bundan sonraki təsadüf olmağı mümkün deyil axı. Baxın, acizcə bir şey deyim də. Bu günlərim insanın müşahidə eləyə bildiyi kainatın bir ucundan digər ucuna 93 milyard işıq sürəti olaraq qəbul edilir. Gedilə bilsə. Bir işıq sürəti nə qədərdir? Saniyədə 300 min kilometr. 300 min. Yəni belə bir şeyi hələm insanlar bu günlərim təkcə Samanyolu dediyimiz ağ yol galaktikasının özündə, bu günlərim Günəş sistemində mövcud olan planetlərdən digərlərinə hələm bir insan gedə bilməyib. Biz amma başqa bir planetlərdən danışırıq. Məsələn, bu günlərim elmin özünün sübut elədiyi bir şey var ki, kainat dayanmadan inkişaf edir, daha doğrusu genişlənir. Bu genişlənmə prosesində bunun üzərinə deyirlər ki, riyaziyyatdan dediniz deyə deyirəm, 10^120. Əgər 10^120 incə bir məqamı, sanki bilirsiniz nə deməkdir? Dünyada və yaxud da kainatda bircə dənə qum dənəsi olmalıdır ki, o yaranmış olsun və yaxud da heç bir təsadüfə yer olmasın. Bunu elə bilin ki, açırsınız torbanı, əlinizi atıb götürürsünüz. Bu nə qədər qeyri-mümkündürsə, amma kainatın bu cürə genişlənməsi, dayanmadan olması 10^120 elə bir rəqəmdir ki, bu az olsa heç bir molekul ola bilməz, heç bir ulduzlar formalaşa bilməz, heç bir planetlər və yaxud da yer kürəsi mümkün deyil. Məsələn, bu günlərim yer kürəsinin mövcudluğu neçə illə müqayisə edilir? 4,5 milyard il. Və yaxud da kainat nə qədər olduğu bildirilir? 13,8 milyard il. Bəs insanın yer üzündə mövcudluğu nə qədərdir? Baxırıq 100-150 min deyə bir rəqəmlər gəlir. 300 minə yaxın. Yəni biz bunlara gətirdiyimiz zaman həqiqətən insanın bu dünyada olmağı elə bilin ki, bir an içində bizim belə eləməyimizlə mövcud olmaq da, bu da bilirsiniz nə deməkdir? Bu da yəni zamanın içində gözə görünməz bir andır. Yəni biz bunu heç bir zaman, heç bir şəkildə bir təsadüf nəticəsində olduğunu, ərsəyə gəldiyini deyə bilmərik. Hətta bəzi ateist düşünürlər, özlərini məsələn bioloq olaraq bildiyimiz Richard Dawkins belə bunun artıq yeni bir başqa bir üslubunu tapır ki, bu başqa bir kainatdakıların və yaxud da planetdəkilərin gətirilməsi nəticəsində yer üzündə insanlıq yaranıb. O zaman ikinci bir sual. Bu elm deyil, fərziyyədir. Fərziyyə isə həqiqətən o tərəfdə olan onları kim yaratdı? Kim ərsəyə gətirdi? Necə meydana gəldi? Yəni bunun bir cavabı var. Axı Richard Dawkins bunun cavabını belə verir, bilmirik. Sadəcə deyir, bilmirik. Bilmiriksə o zaman onda başqa bir sual çıxır. Alternativ nədir? Alternativ din anlayışıdır. Alternativ metafizik iddialar din anlayışıdır və din anlayışı dediyimiz məsələdə burada onda başqa bir amillər çıxır ki, Allah bizi niyə yaratdı? Niyə varıq? Yaxşı, sizcə bilmirik daha təvazökar cavab deyil? Bilirik daha iddialı deyil? Xeyr, o burulğanda batmaqdır. Çıxış yolu tapmadığına görə, baxın, bir dənə çox maraqlıdır, 1933-cü ildə yazılmış bir dənə Sonuncu Məsih adlı bir kitab var. Peter Vazel deyilən Norveçdə bir filosofdur. Onun yazdığı həmin kitabda belə bir məqamı qeyd edir ki, insan yeganə varlıqdır ki, öz ölümünü bilə-bilə bu dünyada yaşayır. Yəni bu insan üçün lənətdirmi, yoxsa bir lütfdürmü? O bunun bir lənət olduğunu deyir. Yəni bundan bir öləcəyini bilən insan yaşayır. Yaxşı, öləndən sonra nə olacaq? Bir boşluq. Yəni bilmirəm deməklə bu boşluqdan qurtulursanmı? Xeyr. Yaxşı, bilmirəm deməklə məsuliyyətdən qurtulursanmı? Yenə də xeyr. Məsələn, bu günləri deyək ki, tipik bir misal verim. Yol hərəkəti qaydalarını pozduğun zaman, polis səni saxlatdığı zaman, mən bu qaydanı və yaxud da bu işarəni bilmirəm demək insanı məsuliyyətdən azad eləyirmi? Təbii ki, xeyr. Ona görə də bilməmək söhbəti məsuliyyətdən bizi qurtarmır. Bilməmək qaçışdır. Bilməmək iddiası tənbəllikdir bu mövzuda. Yoxsa insan hər şeyi bilə bilməz. Amma indi bir məsələ var ki, insan bildiyi zaman bildiyinə uyğun olaraq hərəkət etməli, buna uyğun olaraq da məsuliyyətli cavabdehliyi anlayışı ilə davranmalıdır. O zaman məsələnin kökü daha fərqli yerlərə çıxır. Din bizə bunu göstərir. Burada təbii ki, bizim dini kontekstdə tam danışmırıq deyə, burada bilənlər və ya daha doğrusu bilmirəm deyənlərlə, bilmirəm deyə iddia edənlərlə bildiyini iddia edənlər arasında bir digər fərq də var axı. Əgər bilirəm deyirsənsə, obrazlı deyirəm.
Vəssalam, söhbət bağlanıb. Yəni artıq hər şey bitdi. Biz qərar qəbul etdik, razılaşdıq, bilirik ki, nədir. Amma bilmirəm deyənlərin eyni zamanda həm də elmi olaraq axtarışda olduğunu və ümid etdiklərini ki, deməli nə vaxtsa tapacaq. Bunu da nəzərə almaq lazımdır. Təbii ki, insan axtarışda olmalıdır, amma axtarışda olmayan bir insan məsələn bilmirəm demək bir qaçış olur. Niyə bu aqnostizmə gətirir, çıxarır. Bilmirəm Tanrı var ya yoxdur. Amma insan həmişə məsələn uşaqlıqdan etibarən bu dünyaya gələndə bu nədir, necə yarandı, yediyin meyvəni belə, ağacı belə, quşu belə sorğuluyursan. Amma bunun bilmirəm deməklə bir çıxış yolu olurmu? Və yaxud da özümüz müəyyən bir yaş həddinə gələndən sonra baxırıq nənəmiz yoxdur yanımızda, babamız yoxdur. Bir müddət keçir dostumuz yoxdur, bir müddət keçir valideynimiz yoxdur, bir müddət keçir biz yox oluruq, doğmalarımız yox olur. Hara gedir? Bunlar sorğulanır. Məsələn, bu günlərim elm deyə bilərik ki, bəli biz bu bayaqlarım çox rahatlıqla rəqəmləri deyə bildik ki, hə, bu qədər 10^120-dir. Nə bilim fizika qanunlarına görə budur. Mendelevin periodik cədvəlinə baxdığımız zaman 118 dənə maddədir. Bu maddələrin deyək ki, 94 dənəsi təbii olaraq kainatda mövcud olandır, digərləri laboratoriya şəraitində əldə edilənlərdir. Ondan sonra hə tamam bu yaxşı niyə var? Nə üçün var? Bax bu metafizik bu sualın cavabı artıq fəlsəfəyə gedir. Təbii ki, fəlsəfəyə gedir. Mən də onu deyirəm ki, yəni müşahidə oluna bilmir bu. Sizcə Tanrının varlığı özünün var kimi qəbul etsək, müşahidə oluna bilirmi, yoxsa bu sadəcə bir hələ ki ən azından fərziyyətmi? Hələ ki bir fərziyyə ola bilməz bu məsələ. Niyə ola bilməz? Çünki bu günlərim adicə məsələn bu qələm kimindir desəm, deyəcəksiniz mənimdir. Adi bir qələmi yaradanda müşahidə eləyə bilirik. Adicə bir qələmin məsələn, yaxşı, müşahidə edə bilirsiniz. İnsan ana bətnində bu günlərin bilirsiniz ki, pandemiyadan hər birimiz yaşadıq. Pandemiya dövründə həmin o virusu nə qədər insan gördü? Amma laboratoriyada müşahidə edə bildik. Həkimlər müşahidə edə. Getdinizmi laboratoriyaya? Müşahidə elədinizmi? Biz o müşahidə eləyənlərə inanmaq məcburiyyətində özümüzü hiss elədik. Düzdürmü? Çünki bunun təzahürlərini görürdük. Yəni bu günlərim insan da heç nədən yarananda, məsələn bir uşağı olan ateistdən də soruşdum mən, artıq o özünü ateist yox, deist olaraq qəbul eləyirdi. Niyə? Çünki bir yaradanın olduğunu, çünki səndən olan bir insandan bir insan dünyaya gəlir. Ana və atadan, sperma və yumurtalıqdan gələn bir övlad dünyaya gəlir və o artıq göz açır, danışır. Yəni bu günlərin baxın, insanın gözü bizim görə biləcəyimiz yer qabiliyyəti balacadır. Bax balaca göz bu boyda yerləri görə bilməz və yaxud da kainatı müşahidə eləyə bilməz. Bunu nə ilə izah edirsən? Fizika bunu optik qanunlarla izah eləyir. Amma bu qanunlar niyə var? Nə üçün yaradılıb? Niyə görürük? Bu artıq fizikanın müəyyənləşdirə biləcəyi bir məsələ deyil. Yəni ona görə burada din amili ortaya çıxır. Müəyyənləşdirməkdən danışdınız. 20-ci əsrdə Einsteinlə sonra Einsteinə təbii ki zidd olaraq, çünki teizmin əsas arqumentlərindən biri odur ki, bilirsiniz məşhur Einsteinin o tanrı zəratmaz fikri. Axı məsələn Werner Heisenberg məsələn müəyyənsizlik prinsipi var. Orada məsələn siz bayaqdan datalar, arqumentlər verirsiniz, elmi məlumatlar verirsiniz. Məsələn Werner Heisenberg sübut edir ki, bu hüceyrələrin, bu belə deyək də, lap amin turşusu deyək, atom deyək, nə deyirsiniz deyək, neyron deyək, impulslarını, mövqeyini, hərəkət istiqamətini biz hesablaya bilməliyik. Yəni bu təbii ki determinizmə, yəni eyni zamanda zidd bir anlayışdır. Çünki determinizm elmi olaraq hələ sübut olunmuyor və Tanrının varlığı özü deterministik bir iddiadır, mütləq həqiqət iddiası. Və Heisenberg deyir ki, əgər biz bunu hesablaya bilsək, bütün bu impulsları, hərəkət istiqamətini nəinki gələcəyi hesablaya bilərik. Hətta keçmişi də bilə bilərik. Yəni biz o qədər belə deyək də, o təbii ki onun yanında eyni zamanda xaos nəzəriyyəsi də var idi. O qədər qeyri-müəyyənlik, keşməkeş, xaos var ki, biz o siz dediklərinizi bizim bu gün gəldiyimiz inkişaf yolu çatdığımız mərhələdə bildiklərimizi, bizim bilmədiyimiz, məsələn, Newtonu düz bildik, nə qədər? 3 əsr. Sonra Einstein gəldi, sonra kvant mexanikası gəldi. Sabah yenisi də gələ bilər və bu dediklərimizin hamısı səhv də ola bilərmiş. Biz axı hələ ki xaosun içində olduğumuzu dəqiq bilirik. Burada mütləq həqiqət, mütləq belə deyək, obyektiv həqiqət iddiası ki, Tanrı da bunun bir belə deyək, ehtiva edir bu mənada. Nə dərəcədə obyektivdir? Elmi baxımdan. Yəni bilirsiniz nətər? Mən sizə başqa bir misal verim. Məsələn, Jean-Jacques Rousseau-nun dövründə, bilirsiniz 1776-da dünyasını dəyişdi. Məsələn, ondan soruşulanda ki, insanlarla bağlı ki, insanlar xoşbəxtdirlərmi? Məsələn, bu qədər elmin gəldiyi həmin dövrə görə danışıram. Elmin gəldiyi nəticələr və yaxud da fəlsəfənin yanaşması və s. deyirdi ki, xeyr.
Niyə əsasən deyirdi? Deyirdi çünki insanlar dəmir həlqələrlə əsarətdədirlər, qul kimidirlər. Sadəcə üstləri güllərlə bəzədilib. O azadlığı ifadə eləyə bilmirdi. Məsələn, həmin dövrdə də görürsüz, indi deyirik ki, bu dövrdə belədir. Jean-Jacques Rousseau'nun dövründən görün 3 əsrdən çox vaxt keçib, 3 əsr deyək ki, keçib. Yəni həmin dövrlə bu dövrün arasında indi bundan sonra da nəsə keçsə, yəni bu Tanrının olub-olmadığı məsələsini gündəmə gətirmir ki. Yəni bir yaradanın yoxluğu mənasına gəlmir ki. Nəzərə alın ki, Jean-Jacques Rousseau kifayət qədər romantik idi və o dövrün bilikləri, məlumatları indiki qədər, ən azından 20-ci əsr qədər yüksək deyildi. Məsələn, əlbəttə, bəs mən nə deyirəm? Deyirəm, həmin dövrdə, ən yüksək dövrü, o dövrlərdə belə insanlarla bağlı bu nisbi anlayış deyilirdi. İndi də eyni şeyi deyirik və siz də deyirsiniz ki, gələcəkdə belə bir şey olduğu zaman necə olacaq? Yəni bu günlərin biz bunun... Yox, üzr istəyirəm, bu gün sizin iddialarınız deterministik iddialardır və determinizmi elm hələ ki təsdiqləmir. Baxın, mənim bu günlərim iddia dediyim iddia deyil. Əsaslandırılmış bir arqumentlərdir. Siz sadəcə olaraq bunu bu cürə yanaşaraq demək istəyirsiniz ki, Tanrı varmı, yoxmu? Mənim gətirdiyim bu günlərim sizə hələm təkcə bir dənə incə ayarlar dediyimiz, həssas ayarlar dediyimiz misallardan bir-ikisini gətirdim. Yəni bu inkar edilməz bir faktdır. Yəni bu inkar edilməz faktın öz-özünə olması və yaxud da bir yaradansız dünyaya mövcud olması absurd bir yanaşmadır. Mənim yanaşmam bununla bağlıdır. Bu da məsələn ona görə din amilini əsas edir. Çünki fəlsəfənin də soruşa biləcəyi müəyyən bir faktorlar var. Amma fəlsəfənin cavab verə bilməyəcəyi məsələlərdə də görürük ki, din amilinin şahidi olur. Yaxşı, məsələn, siz qəbul edirsiniz ki, tutaq ki, qədim Yunanların, onlar çox tanrı idi, politeist idi. Tutaq ki, onların baş tanrısı Zeus və yaxud da ki, Skandinavların Odini, qədim Misir tanrısı, günəşə inananlar məsələn. Onların mif olduğunu bugün kitablarda oxuyuruqmu? Siz məsələn ən azından bunu qəbul edirsiniz? Yəni bu günlərin mif dediyimiz məsələ inkar edilən bir məsələ deyil. Yəni bu günlərin biz baxdığımız zaman burada sual yaranır da, o mifdirsə əgər sizin dediyiniz tanrı anlayışını onlardan fərqləndirməlidir ki, mif başqa bir şeydir. Yəni mifin inkar edilməz bir amil olduğunu heç kim iddia edə bilmir. Bizə mifi nağıl kimi təqdim eləyibdilər bəzən. Məsələn bu günlərin bilirik ki, qədim Yunanda Zevs o tanrılar panteonunda ən üstü olaraq qəbul edilən bir tanrı olub. Onu da yarı insan, yarı tanrı olaraq antropomorfik deyilən bir tanrı olaraq qəbul edildilər. Və ona görə buradakı deyə bilmərik humanist idi nə idi? Çünki humanizm ifadəsi belə çox sonralardan ortaya çıxdı. Yox, biz bu günün ağlı ilə dəyərləndirir. İndi çünki yanaşdığımız zaman məsələn bu günlərim eyni şəkildə Misrə getdiyimiz zaman Misirdə də mifik olaraq nə var idi? Isis var idi, Osiris var idi, Horus var idi. Bundan başqa məsələn daha Mezopotamiyaya getdiyimiz zaman da, Assurlara getdiyimiz zaman da bu mifləri görürük. Amma yenə də burada hər birində bir tanrı anlayışı var idi. Siz deyəsə onlar mif deyil. Yəni söhbət mif deyil, söhbəti deyil. Yəni deyirəm mifologiyaya keçsə, mifologiya tamam başqa bir şeydir. Mifologiya təsdiq olunandır, yoxsa təkzib olunandır. Yəni bu məsələnin başqa bir tərəfidir. İnsanlar mifik olaraq bəzi məsələləri öz həyatlarında təsdiq elətdirməyə və yaxud da bəzi ifadələri mifologiya sayəsində çatdırmağa çalışıbdılar. Məsələn baxırıq ki, Misirdə Firon özünü ən uca tanrı olaraq qəbul edirdi. Uca Rəbb olaraq qəbul edirdi. Nəyə görə? Çünki o Isisin bədənləşmiş, daha doğrusu Horusun bədənləşmiş forması olaraq qəbul edirdi. Bu həmin o miflə yaşayırdı. Yəni gətirin bir şey deyim. Məsələn bu günlərim hər hansısa bir hadisə olduğu zaman insanlar marketinqdən istifadə eləyəndə bu qələmi satmır. Qələmin arxasında quraşdırdıqları hekayəni satdıqları kimi həmin o hekayə dediyimiz anlayış bu günlərim mifik olaraq yanaşa biləcəyimiz məsələlərdən biridir. Çox üzr istəyirəm. Burada belə bir məqam var. Əgər bu gün söhbət təkcə Zeusdan getmir və yaxud da ki Odindən getmir və ya da Ra'dan getmir. Bu gün özünü məsələn müsəlman adlandıran, Allaha inanan, İslam dinini qəbul edən və yaxud da xristianlığı qəbul edən adam avtomatik olaraq digər bütün inancları yəni inkar etdiyi və yaxud da ən azından belə deyək, qəbul etmədiyi nəzərə alsaq, Zeus avtomatik olaraq orada mif xarakteri daşıyır bu insanlar üçün. Yəni bu və ya digər dini inanan insan üçün və yaxud da çağdaş insan üçün. Əgər mif kimi xarakterize olunmursa, onda nə kimi xarakterize olunur? Yox, bilirsiniz nətərdir? Yenə də deyirəm. Baxın, zərdüştlüyün özündən götürsək, Zoroastranizm deyə bildiyimiz din anlayışında, orada da ona qalsa Əhrimanla Ahuramazda anlayışı var. Yəni buna siz mif olaraq yanaşırıq. Yəni mövzumuz indi mifologiya olmadığına görə mifik daha dərin bir məsələdir bu günləri.
Ora sadəcə girməyəcəm. O da yəqin mifin mahiyyəti ilə bağlı bizim fikir ayrılığımız var. Xeyr. Mifologiya məsələn bizdə doktoranturada tədris olunur. Yəni indi bu günlərin mifik bir məsələləri eniş anlayışını, düşüş anlayışını müzakirə eləsək, bunlar tamamilə başqa bir yerə çıxacaq. Ondan sonra qavram olaraq. Ondan sonra yəni qavramlar da dəyişir də, ona görə deyirəm. Ondan sonra başlamalıyıq məcburən qnostik dinlərə girməliyik. Qnostik dinlər haqqında bizim bilirsiniz ki, bir çox insanlarımızın ümumiyyətlə məlumatları yoxdur. Bunlar biraz daha çox akademik səviyyədə tələb olunan məsələlərdir. Ancaq dediyiniz məsələyə gəldiyimiz zaman o mifik məsələlərdə Tanrı anlayışını, mən bu günlərim söhbətimiz Tanrının olub-olmaması ilə bağlı gedirdi. Yəni biz görürük ki, cəmiyyətlərdə ən qədim tarixə malik olan xalqlardan belə söhbət eləyəndə hər birində bu gün biz mifik olaraq qəbul eləsək də, eləməsək də, faktiki olaraq Tanrı anlayışları olub. Yəni bu günlərim siz Japoniyaya getsəniz, Japoniyanın özündə qəbilə dini var, Aoni. Yəni onlarda da bu Tanrı anlayışları var. Ondan sonra getsəniz deyək ki, Amazon meşələrində onlarda da bir uca yaradan ali Tanrı anlayışı var. Yəni Tanrının olmazlığı deyilən bir cəmiyyətə rast gəlməyiniz mümkün deyil. Yəni tarix boyu məsələn, düzdür, bəzi yerlərdə zamanının inkar edilməsi, dəhrilər və s. kimi istifadə olunan ifadələr olub, amma cəmiyyətdə tarix boyu ateist bir cəmiyyət anlayışı heç bir zaman olmuyor. Bu sonrakı dövrlərdə ortaya çıxmış məsələlərdir. Niyə ortaya çıxdı? Mövcud olan din anlayışının hər ölkənin özünə görə onların inkişafına və yaxud da mənfəətlərinə zidd gəlməsi və yaxud da din xadimlərinin bundan sui-istifadə edilməsi nəticəsində o insanlar din anlayışını onlardan qoparıb özlərini teist yox, teizmə qarşı ateist adlandırdılar. Məsələn, bundan başqa yeni bir fəlsəfi cərəyan da ortaya çıxıb. Məsələn, anateos deyilən və yaxud da anateizm deyilən bir ifadə ortaya çıxır. Bu nədir? Tanrıya qarşı, Tanrıdan sonra Tanrıya qayıdış anlayışı. Niyə? Çünki baxırıq, sekularizm var hər tərəfdə, dünyəviləşmə var. Bu dünyəviləşmədən sonra insanların özünün Tanrıya hansı formada qayıtması və insanlarda o mənəvi anlayışı aşılamaqla əlaqəli bir yanaşma var. Bu günlərin bu da müzakirə olunan məsələlərdir. Yəni Tanrı yoxdur anlayışı bu sadəcə olaraq bir qaçışın məsələsidir. Tanrını müzakirə elə, neyini, hansı Tanrını, kimin Tanrısını? Siz deyirsiniz ki, dinlər onu qəbul eləyib, eləməyib. Məsələn, bu günlərim Yahudilik xristianlığı qəbul eləməyib. Qəbul eləsəydi, xristianlıq olmazdı. Çünki xristianlıq əslində Yahudiliyin içindən çıxmış bir məzhəb olaraq görüldüyü halda, bu günlərim dünyada ən çox mənsublarından biri olan din halına gəldi. Həmin o xristianlığın özündə təkcə protestanlıqla əlaqələndirsək, 2000-dən çox dinin şahidi oluruq. Ondan başqa müsəlmanlara gəldiyimiz zaman, İslamla əlaqələndirdiyimiz zaman, Qurana baxdığımız zaman görürük nə deyir? Musaddiqən limə beynə yədək deyir. Özündən əvvəlkiləri təsdiq eləyən bir din anlayışını, bir Quran anlayışını biz görürük. Yəni məsələlər bizim gördüyümüz qədər bəsit yanaşmalar deyil. Şübhəsiz bəsit deyil, amma burada belə bir şey var. Məsələn, siz dediniz ki, ateizm cərəyanının bu kimi deizm və s. digər cərəyanların daha çox müasir dövrdə siz dediyinizə istinadən deyirəm, daha çox Rönesans, yəni intibat dövrü sonrası yavaş-yavaş ortaya çıxdı. Çünki din adamları dindən bu və ya digər formada krallar, monarxlar amma bu Rönesans nə vaxt ortaya çıxdı və harda ortaya çıxdı? 16-cı əsr Avropasında. Bəli, Avropasında. Deməli ki, bu şərq tərəfdə bu məsələ ortaya çıxmamışdı. Çıxmamışdı. Və yaxud da Çin tərəfdə bu Rönesansdan danışmaq, amma onların özlərində Rönesansı varmı? Bunu inkar eləyə bilməz. Kimlərin? Məsələn, deyək ki, Çinin və yaxud da deyək ki, Hinduizmin və yaxud da başqa, məsələn, Hindistanın özündə 15-ci, 16-cı əsrdə ortaya çıxan bir din olur. Nə edir? Hinduizmlə deyək ki, İslamı birləşdirir, Sihizm adlı bir din ortaya çıxar. Sihizm bilirəm, amma mən bunu çox ciddi bir Rönesans olaraq açıq dəyərləndirmirəm. İndi hər kəsin öz subyektiv yanaşması var. Mən başqa bir şey demək istədim. Yəni bu Rönesansdan öncə də axı məsələn sufilər bugünkü Türkiyənin indiki Edirne ərazisi sayılan ərazilərdə məsələn diri-dirini yandırıldıqlarına dair məsələn mənbələrdə məlumatlar var və yaxud da inkvizisiya dövrünün özü olsun, xristianlar, daha doğrusu kilsənin milyonlarla insanı sırf deyək ki, kilsə hakimiyyətinə və yaxud da ki, dinə qarşı çıxdığına görə qətl eləməsi kimi hallar var. Daha öncə dini deməli zəmində müharibələr var. Bu söhbət qlobal müharibələrdən gedir. Yəni biz buradan bu nəticəyə gəlmirik ki, elə Machiavellinin, Thomas Hobbesun və s. dedikləri kimi əslində pis olan insan təbiətidir və bu din olmasa deyək tutaq ki, Stalin, o ki dialektik fəlsəfəni qəbul edir, marksizm, kommunizmi də belə deyək. O da insanları öldürür də. Yəni insan hər hansısa bir nəzəriyyəni, ideologiyanı əlində tutub, onsuz da bunu bu və ya digər formada öz məqsədlərinə uyğun bir şəkildə istifadə eləyəcəksə, onda biz burada axı iddia eləyə bilmərik ki,
Tanrı, din, hər şey düzdür, sadəcə insandır günahkar. Axı bu başqa məsələlərdə də bu insanın pisliyini biz görürük. Nəyi görürük məsələn? Dində hansı pisliyi görürük Yox, biz o mən məsələdə? o mənada deyirəm ki, pis məsələ, pisi təbii ki, çox sadə. Amma məsələn bu günlərin tamaşaçı üçün Azərbaycanlı olan bir Cavanşirin elədiyi pis bir hərəkəti bütün Azərbaycanlılara şamil eləməyimiz mümkündürmü? təbii ki. Yaxud da bir terror hadisəsi törədən bir xristiyana görə bütün xristianlığın terrorçu olduğunu iddia eləyə bilərik. Xeyr, təbii ki. O zaman nəyin biz müzakirəsini eləyirik? Biz onun müzakirəsini edirik. Siz dediniz ki, məsələn, müxtəlif monarxlar, krallar, din adamları dini sui-istifadə elədilər Təbii. və yaxud da öz məqsədləri üçün. Bu müasir dövrdə bəli bu oldu və ateizm, deizm, panteizm, məsələn Spinozadan sonra bu cərəyanlar yarandı. Spinozadan əvvələ qaydaq. Məsələn götürək Nəsimin- xaçlı yürüşlərini. Necə? Xaçlı yürüşlərini, səlib yürüşlərini, yürüşləri. xaçlı səfərlərini. Məsələn, oradakı günahkar kim idi? Deyir ki, Papa Urbanın verdiyi bir fətva ilə, verdiyi bir hökmlə insanlar Qüdsə tərəf sürgü hücum elədilər və nəticə etibarən təkcə bir gün içində Qüdsdə 6000-dən çox insan qətlə yetirilmişdi. Yəni bu xristianlıqla bağlı sonrakı səlib yürüşləri və s. ondan sonra onları özləri həmin o İstanbulun özündə, Konstantinopolda Latın krallığının qurmaları ilə bağlı və yaxud da onlar digər özlərindən olmayan, eyni düşüncədə olmayan məzhəblərə qarşı belə onları darmadağın eləmişdilər. Və bu həmin hətta özlərindən yazdıqları bir ifadə var. Deyir xristianlar nə qədər müxalifətdə olduqları zaman zülmə məruz qalmışdılarsa, özləri imperiya dini olandan sonra onlar kimi düşünməyənlərə qarşı tətbiq elədikləri zülm onlara tətbiq ediləndən 2 qat daha ağır idi. Yəni bu sabahlarım hər hansısa bir din anlayışından sui-istifadə edilməsini həmişə görmüşük. Amma biz həmin o dediyiniz yürüş müharibələrə baxdığımız zaman müharibələrdə bir də görürük ki, onlar sadəcə din amilindən istifadə edirdilər. Görürük ki, iki xristian və yaxud da iki eyni məzhəbə, katolik birləşir Osmanlı ilə onlar kimi olmayan protestanlara və yaxud da digərlərdən qarşı müharibə şəraitini gördük. Və yaxud da günümüzdə bu günlərin Pravoslav kilsəsinə mənsub olan Rusiyanla yenə də Pravoslav kilsəsinə mənsub olan Ukraynanın arasında gedən müharibəni. Yəni bunu görmürükmü? Yəni bunu dinlə əlaqələndirməyimiz mümkündürmü? Halbuki bunlar müharibə başlamamışdan əvvəl Ukrayna özü Fənər Rum Patriarxanəsindən, yəni oradan aldıqları bir yetki ilə, səlahiyyətlə otosefal deyilən bir anlayış var. Özlərini idarə eləyə biləcək bir anlayışa çevrildilər. Yəni ona görə bu günlərim din anlayışı yenə deyirəm, İran-İraq müharibəsinə hər nə qədər Şiə-Sünni müharibəsi kimi təqdim edilsə də, məsələnin kökündə fərqli məsələlərin olduğunun şahidi oluruq. Ona qalsa tarix boyu baş verən hadisələr, insanlar eyni qardaşlar bir-birini qırmadılarmı? Biz indi gətirib Səfəvilərlə Osmanlı Şiə-Sünni məsələsi ilə əlaqələndirməyimiz mümkün deyil ki. Məsələn, həmin vaxtda da təbii ki, həmin vaxtda məsələn deyək ki, Səfəvilərin papalıqdan dəstək alması və yaxud da yardım alması, bunun həmin o xristian anlayışı ilə eyniləşdirmək mümkün deyil ki. Yəni ona görə deyirəm ki, din anlayışından və yaxud da insanların inandıqları kütlə anlayışından hər bir zaman iqtidarlar, hakimiyyətlər istifadə eləyib. Bir misal da verim. Məsələn, bu günləri bizə uzaq olduğuna görə çox oradan bəhs edilmir. Buddizm Hinduizmin içindən çıxmış bir qoldur, bir məzhəbdir. Amma buddizm halına gətirən həmin dövrdə Akoşa adlandırılan bir imperatorun onu imperiya dini halına gətirməsi ilə bu günlərin dünyada ən çox nüfuza sahib bir dinə çevrilməsi oldu. Halbuki bunlar 500 milyon nədir? Bu gün 1,5 milyarddan çox nüfusu var. Xeyr, Hinduizm ümumiyyətlə bu gün Hindistanın özün ayrı. Hinduizmin özünə baxın da. Hinduizm bu günlərim Hindistanda buddizm yoxdur. Buddizm harda var bu günlərim? Çində var, Taylandda var, Vyetnamda, digər məsələn ölkələrdə var, Yaponiyanın özündə var. Onların sayını götürdüyümüz zaman Hinduizmin o Yaponiyada olduğunuz zaman görərsiniz ki, Yaponların din anlayışı bizim dediyimiz din anlayışından fərqlidir. Məsələn, orada sorğu keçirilir dinlə bağlı. Sorğu keçiriləndə görürsünüz ki, misal üçün deyirəm, onların əhalisinin sayı deyək ki, 60 milyon və yaxud da 80 milyondursa, amma sorğu keçiriləndə bir də görürsünüz ki, dinlə bağlı 240 milyonluq bir sorğu gəldi. Niyə? Çünki onlar 3 dini qəbul eləyə bilirlər. Hətta, məsələn, buddizmi də qəbul edirlər, şintoizmi də qəbul edirlər, xristiyan da ola bilirlər. Çünki onlar öz həyatlarında bunlardan istifadə elədiklərinin şahidi oluruq. Tanrı konkret qayıtsaq mövzumuza, çünki çox dinə gedirik, istər-istəməz. Tanrı din anlayışıdır.
dinə gedirik deyəndə bu ifadən özü yanlışdır. Mən də dinşünasam. Bu günlər mən fizik deyiləm. Tanrı və din tamamilə ayrı-ayrı anlayışlardır. Dinin içində Tanrı anlayışı varmı? Başqa. Amma məsəl siz Amma Tanrı anlayışı olmasa din ola bilməz. Yaxşı, əgər onda siz teizmin, panteizmin, deyək ki, lap müəyyən mənada apateizmin, bütün bu fəlsəfi inanc sistemlərini, Bəli. din Hamısında din var. Hamısında din anlayışı var. Hamısında din anlayışı var. Deizm nə vaxt çıxdı ortalığa? Deizm deyir ki, Tanrı var. Tanrı var. Müdaxilə eləmir. Heç bir dini yoxdur. Tanrı var. Baxın, deizmin çıxa bilmədiyi nəticə odur. Deizm təzəlikcə ortaya çıxıb, bilirsiniz, 1-2 əsrdir. Və ona qədər deizm anlayışı yoxdur. Deizmin nə vaxt ortaya çıxdığını dəqiqləşdirsəniz, ateizmdən sonrakı olan bir anlayışdır bu. Məsələn, deizm nə edir? Bir yaradanın olduğunu qəbul edir. Xeyr, məncə ilə deyil axı bu deizm ifadəsi. Çünki üzrsən bunu deyim də mən. Rönesans dövrü başlayandan sonra Avropada məsələn deyək Descartes kimi, Voltaire kimi bir çox filosof çıxdı dedi ki, biz yaxşı kilsəyə qarşıyıq, tutaq ki, krallığa, monarxiyaya qarşıyıq, məsələn, obrazlı deyirəm, amma dini qəbul etməsə belə bir yaradıcı var. Onlar dini qəbul edir, məsələn, Voltaire dini qəbul, amma Tanrını Descartes qəbul edir. Orada deizm zaten var idi. Ateizm daha sonra. Mən sizə bir misal deyim bununla bağlı, deizmlə bağlı dissertasiya müdafiə edən Türkiyədə Əmrə Dorman deyə indi professordur. Bir dostumuzdur, mənim yaşadığımdır. Məsələn, onun dissertasiyasını oxumağınızı tövsiyə edirəm. Bu mövzu ilə bağlı çox ciddi argumentlər gətirir və deizmin nə vaxt bir məfhum kimi, qavram kimi ortaya çıxdığını, necə istifadə olunduğunu orada ətraflı şəkildə izah eləyir. Çox böyük bir elmi araşdırmadır və Türkiyədə ilk həyata keçirilən bir araşdırmadır. İndi gəlim digər məsələyə. Baxın, bu günlərim danışılan bir çoxları da deyək ki, ateistlərin özlərinin gətirdikləri əsas arqument kimi müdafiə elədikləri təkamül nəzəriyyəsi, onun banisi olaraq qəbul edilən, məsələn, bilirsiniz ki, Charles Darwin heç bir zaman özü ateist olmamışdı. Tanrını inkar eləməmişdi. Amma din də qəbul etmirdi. Onu yazdırdılar o dini məktəbə, oradan qaçdı. Bax, qaçmaq başqa, dinsiz deyildi. Heç bir zaman dinsiz olmayıb. Onun özünün ölümündən 6 il sonra oğlunun yazdığı kitab da var, durur. Yəni ona görə məsələn Charles Darwinin yazdığı Mənşəyin növləri adlı kitabda da heç bir zaman dinin əleyhində yox, sadəcə yaradılışla bağlı alternativ bir fikir gətirdi. Bu alternativ fikri müəyyən qruplar qəbul eləyib, bunu özünküləşdirib din əleyhinə istifadə elədilər. Amma bu günlərim dindar olan insanın sanki fikirləşdilər ki, evrimci dediyimiz, təkamülçü dediyimiz ola bilməz və yaxud da dinsizlərin də hamısı mütləq təkamülçü olmalıdır fikir formalaşdı. Bu fikrin özü də yanlış bir şeydir. Təkamül axı elmi olaraq artıq belə deyək, heç kim mübahisə eləmir. Mübahisə eləyirlər. Biraz araşdırsanız, xeyr. Mübahisə olunan məsələlərdir bunlar. Hələ də bir nəticə olaraq bitməyibdir. Hətta hansısa kitabda xatırlamıram, belə bir cümlə oxumuşdum. Deyir, əgər siz Çində deyir, siz deyir Çində hakimiyyəti tənqid eləyə bilməzsiniz, amma təkamül nəzəriyyəsini tənqid eləyə bilərsiniz. Amma Amerika Birləşmiş Ştatlarında hakimiyyəti tənqid eləyə bilərsiniz, amma təkamülü tənqid eləsəz siz kim ciddiyə almaz. Xeyr, bu doğru bir yanaşma deyil axı. Bunu ümumiləşdirməyimiz doğru deyil. Yəni təkamül artıq o qədər həqiqətdir ki, heç elmə ehtiyac yoxdur. Yəni gözümüzün qabağında baş verən proseslərdir. Mövzumuzu təkamül deyil, təkamüllə bağlı, sümük var. Nə üçündür məsələn? Təkamüllə bağlı dostum, mövzumuz təkamül deyil. Təkamül nəzəriyyəsini mənim qədər də bilə bilmərsiniz. Onu da başqa bir məsələndə deyim. Çünki Charles Darwinin özünün Növlərin Mənşəyi adlı kitabında oxumuşam. Charles Darwindən sonra oğlunun Letters and Life of Charles Darwin diye kitabını da oxumuşam. Bundan başqa bununla bağlı bir müsəlman təkamülçü olarmı, olmazmı deyilən bir elmi bir əsəri də oxumuşam və bununla bağlı yazılan bir dissertasiyanı da oxumuşam və bunları artıra bilərəm. Sadəcə nəyə gətirirəm? Mən inkar eləmirəm, üzr istəyirəm. Mən deyirəm ki, alternativ fikir kimi mövzu yaradılışçılığa alternativdir, bəli. Çünki dinə Tanrıya zidd deyil o. Niyə zidd olsun? Yəni, təkamülün özünü Tanrı başlada bilər mənasında. Təbii ki, niyə də yox? Yəni bu da ola bilər. Yox, başqa söhbət deyəndə təbii ki, yəni bu günlərim ona istinad eləyənlər Quran-Kərimdə İnsan surəsinin 3-cü ayəsini gətirirlər ki, insanların yaradılışında müəyyən bir zamanların keçməsini ona gətirirlər və yaxud da Quran-Kərimdə yaradılışla bağlı 6 gün və sair məsələsini, mərhələni gətirdiyi zaman bununla əlaqələndirənlər də var. Demirəm o doğrudur və yaxud da səhvdir. Bunu müzakirə eləmirəm. Yəni bu görüşdə olan hər bir zaman insanlar olub, böyük alimlər də olub və günümüzdə də var. Hətta Charles Darwinin özündən əsrlərlə əvvəl bunu gündəmə gətirən müsəlman alimlər də var.
Sadəcə bir cəmiyyətin bundan xəbəri yoxdur. İnterpretasiyadır. İndi siz elə deyə bilərsiniz, amma konkret olaraq bununla bağlı bu inkar edilmir. Biz hər bir şey fikirləşirik ki, dinlə bunun əlaqələndirək, bu ona ziddir, bu ona zidd deyil. Zidd deyil axı. Çünki biz elə bilirik ki, Quran elm kitabıdır. Və yaxud da bu günlərim elə bilirik, Yahudilərin müqəddəs kitabı Tana elm kitabıdır. Və yaxud da xristianların əllərində mövcud olan İncil, Evangeliya elm kitabıdır. Elə bir iddia yoxdur. Ola da bilməz. Çünki bu həyat burulğanında Allahın insanlara uzatdığı bir ipdir. Və yaxud da bir navigatordur. Bir yol xəritəsidir, bir roadmapdir. Burada fikir ayrılığı yoxdur. Yəni bu elm ayrıdır, bu din və Tanrı dünyası ayrıdır. Mən dediyim odur ki, Tanrı var iddiası obyektiv, mütləq həqiqət iddiasıdır. Yəni 100% var. Və bu empirik bir şəkildə sübut olunmayıb. Bu mənada elmidirmi, deyilmi? Təbii ki, biri metafizikadır, biri elmdir. Baxın, elmin müzakirə predmeti deyil Tanrının olub olmamağı. Amma elm axtarır. Xeyr, elm axtarmır bunu. Bunu elmin işi deyil, elm Tanrını axtarmır. Elmin işi deyil, amma elm nədir? Ətrafda baş verdiyimiz təbiət hadisələrini öyrənən, müşahidə edən və açıqlamağa çalışan. Belə deyirik də, birincisi fərziyyəsi olur, hipoteza olur, nəzəriyyə olur, bəli. qanun Sonra olur, empirik sübutu qanun olur və buna görə sən Tanrını istəyirsən ki, bir şəkildə canlandırıb, gətirib göstərəsən. Çünki bu görünməyən bir şey, elmin predmeti deyil. Görünməyən bir şey, amma həm də bilinmir. Bilinməyən bir şeyə bu günlərim sənin dediyin bilinmək, bilinməmək bu artıq elmin məsələsi deyil. Məsələn, bu günlərim tarixin məsələsi, arxeoloji bir qazıntı nəticəsində nəsə tapıldığı zaman, hə bu tapıldı deyə, bu artıq elm olmur. Tapılandan sonra bunların sinxron olaraq tədqiqatı, araşdırılması gətirib nəyəsə çıxarda bilər. Yoxsa bu günlərim hər tapılan, papirusda yazılan hər bir şey elmdir, tarixşünaslıq bunu təsdiq edir mənasından gəlmir. O, həmin dövrdə Misir fironları öz lehlərinə yazdırdıqları məqamlardır ki, onların da nəticəsini görə bilirik. Tarix çünki bu məsələdə ideoloji olaraq yanaşır məsələyə. Biz Tanrının mövcudluğu məsələsi, Tanrı bu günlərim hər bir zaman insan özü özündə hiss edir. Çünki biz bu günlərim indi verilişə başlayandan bu saata qədər bədənimizdə mövcud olan milyonlarla hüceyrə ölüb, yenisi gəlib və öldüyü zaman oradakı o genetik yaddaşı digərlərinə ötürür. Çünki biz doğulduğumuz zaman insan bədənində olan hüceyrələrlə indiki bu yaşda olduğumuz hüceyrələr eyni deyil. Yəni insan dəyişdiyi kimi həmin o ötürülən yaddaş və yaxud da üzərinə gələn öyrəndiklərimiz daha fərqli bir sferaya keçir. Hətta Nəyə görə deyirlər? 25 ilə tam fundamental transformasiya. Faktiki olaraq bəli, ona görə bu olduğu zaman biz eyni insanlarıq. Bir 20 il əvvəlki şəklimizə baxaq, özümüzü tanımayacaq. Və yaxud da bizim doğmalarımız bizi tanımayacaqlar. Ona görə deyirəm ki, bu yaradılış dediyimiz, Tanrı dediyimiz anlayış biz bu günləri müzakirə eləsək də, eləməsək də, elm bunu tapır deyə. Məsələn, bilirsiniz ki, bir dənə Tanrı hissəciyi deyilən serində tapılan bir anlayış var. Tanrı hissəciyi nə idi? Ən kiçik hissə olaraq bilinən bir məsələ. Nə üzərində tapıldı? Bugün bilirsiniz ki, bir neçə ölkənin bərabər apardıqları tədqiqatlar və oradakı enerji nəticəsində Tanrı hissəciyi olaraq adlandırılan bir anlayış gətirib çıxartdılar. Bilirsiniz, Carl Sagan şarlatan deyirdi bu arada. Valla bilirsiniz necədir? O özünə nə deyirlər? Kiməsə bunun deyilməyi, bu adlandırmadır. Çünki ona qalsa, məsələn, Pascalın da yanaşması var idi. Pascal qumarı olaraq da məşhur olan bir şey var ki, insan inandığı zaman qazanır, inanmadığımız zaman, məsələn, itirir. Yəni bir növ insan inanmıram deməklə çox rahatdır hər bir şeyi, amma inandığını sabahlarım qarşısına çıxdığı zaman bu uduzmuş olacaq deyir. Sabahlarım deyir ki, inanan bir insan isə inandığına uyğun olaraq hərəkət edir. Yəni belə bir şey var, Maturidiyə məxsus olan bir ifadədir. Yəni yaradılan nəsə heç bir zaman yox olmaq üçün yaradılmır və yaxud da düzəldilən nəsə sabahlarım yox olması üçün düzəldilmir. Yəni ona görə də Allahın insanı yaratması da sabah insanlar gəldik, müəyyən bir yaşı yaşadıq, müəyyən bir dövrü mərhələdən keçdik və bu dünyadan öldük, getdik. Nə, niyə, nə üçün, hara? Yəni bu boş ola bilərmi? Və yaxud da bir enerji dediyimiz anlayış başqa bir keçid olaraq görə biləcəyimiz halda bunun yox olmasını nə deyəcək, nə adlandıracaq? Varmı bunun bir cavabı? Xeyr. Bəzi filosofların, elm adamlarının ümumi belə deyək, belə qənaətə gəlmək olar ki, belə iddiaları da var ki, siz deyirsiniz məsələn mən öldüm, sonra və yaxud da ki, qəfil məlum oldu ki, mən yanılmışam. Belə deyək, nə qazanacağam və yaxud da məğlub olmuş olacağam. İddialar da bu cürdür ki, iddia deməyək, mövqe bu cürdür ki, mən ölüm, görüm və yaxud da ki, yaşayarkən görüm, mən tək yanılım,
məğlub olum. Yəni bir yalana və ya o həqiqətdirsə belə bilmədiyim bir şeyə inanmaqdansa ölüm, qoy uduzum, qoy yanılım, amma doğrunu görüm. Mənə empirik sübut olsun. Bu cəsarətli bir iddia. O qumarbaz yanaşmasıdır bəzən. Məsələn, Bu çünki da sizin niyə? etik mühakimədir. Yox, etik mühakimə deyil. Sadəcə olaraq Pascaldan bayaqlanım, onun adına Pascal qumarı deyirlər. Ona görə onu gətirdim. Yoxsa mən o ifadələrə qarşı olan bir insanam. Sadəcə olaraq bilirsiniz nətərdir? Ondan sonra geri dönüşü yoxdur. Mən sabahlarım bunu eləyim, sabahlarım belə olacaq. Ondan sonra nə? Geri qayıdıb düzəldəcəksənmi? Xeyr. Artıq uduzmusan. Artıq geriyə yol yoxdur. Çünki bu günləri biz bir saat əvvəl artıq qaydanmarıq. Bunu düzgün dəyərləndirdiksə udmuş sayılırıq. Dəyərləndirmədiksə vaxtımızı həqiqətən öldürmüş sayılırıq. Ona görə din bizə nə deyir? Din deyir ki, düzgün həyat yaşa. Bu həyat burulğanında, məsələn, insanlar nə edir? Səhər durur, 9-da işə gedəcək insan 2 saat əvvəlcədən durur, hazırlaşır, təmizlənir, qadındırsa makyajıdır və s. Tıxacı nəzər alır, gəlir. Sonra nə edir? 6-da çıxır, çıxandan sonra da tıxaca düşür və s. Gəlib evə yorğun, ağrın, biraz yemək yeyib səhərə hazırlaşır. Yəni insanın həyatı bundan ibarət ola bilməz. Yəni bu robotik bir yanaşmadır. Burada bir düşüncə anlayışı olmur. Bu insan beynini buna fokuslayır. Yəni bizim düşünməyə vaxtımız qalmır. Ekzistentalistlərin, absurdistlərin 20-ci əsrdə çox ciddi alternativ fikirləri var. Təbii ki. Çünki onların yanaşmalarında bəli, müəyyən Avropanın özündə də bu məsələlər müzakirə olunan bir məsələlərdir. Yəni qəbul edirlər, amma heçliyi. Təbii ki, amma bu nihilizmə gətirib çıxarmamalıdır. Problem bundadır. Yəni məsələ heççilik üzərində qurulmamalıdır. Heççilik də nəyə gətirib çıxarır? İnsanın həyatını mənasızlaşdırır. Amma insan həyatı mənasız deyil. İnsanı baxın, bir dənə məsələ var da, deyir ki, insan neynir? Dünyaya gəlir, deyir ki, fikirləşir. Ölümlü olduğunu bilir. Ölümlü olduğunu bildiyinə görə bu lənəti yaşamaq məcburiyyətində deyir. Yaxud da sualı belə qoyurlar. Deyir ki, bir insan bilikli ola bilərmi? Deyir, ola bilər. Bu dindən mi öyrənir? Məsələn, deyir ki, din bilik verirsə, insan dindar olmayan insan da bilikli ola bilər. Yaxşı, deyir ki, o zaman əxlaqlı ola bilərmi insan? Deyir, din insana əxlaqı öyrətdiyi kimi, dinsiz insan da əxlaqlı ola bilər. Və yaxud da bəs o zaman nədir dinin verdiyi? Deyir, dinin verdiyi sənə duyğudur, hissdir. Nə hissidir? Allah hissidir. Təsəllidir. Allah təsəlli deyil. Təsəlli tamam başqa bir şeydir. O ümid də deyə bilərsiniz buna. Bu ifadələr bir-birindən fərqlidir. Allah duyğusu sənin tək olmadığın, sənin tənha olmadığın, sənin sənsiz olmayacağın anlayışını gətirir və səni yaradan, səni heç bir zaman başboş buraxmadığını bildirir. Bu nədir? İnsanda tənhalıqdan qurtulmağa gətirir, çıxarır. Yaponiyanın özündə insanlar var ki, gedib rəsmi şəkildə müraciət edirlər, artıq yoxluğa qədəm qoyurlar. Necə yoxluğa qədəm qoyurlar? Yəni artıq telefon nömrəsi və s. bütün əlaqələr itir, bir də görürsüz başqa yerdədir. Bizim İslam dinini qəbul edən Nanao deyə bir xanım var. Onunla bizim bu məsələlərlə bağlı geniş müzakirələrimiz olmuşdu. O bizə bu məsələləri anladırdı və İslamı gözü yumulu digər İslam olaraq deyil, həqiqi mənada araşdırıb ağla önəm verdiyi üçün qəbul eləmişdi bu qız. Eləyib daha doğrusu indiyə qədər də fəaliyyət göstərir. Məsələn, onun dediyi də bir məsələ var idi. Bizi bunu internetdən də araşdıra baxa bilərik ki, məsələn, insanların intihar elədiyi meşələr var orada. Gedirlər artıq çarə tapa bilmədiklərinə görə və yaxud da bunun maddiyyatla əlaqələndirilmədiyinə görə orada polislərin həftədə bir dəfə gedib həmin o bölgədən intihar edən insanları çıxartdıqları bir yerlərə çevrilir. Yaxud da tənhalıq. Məsələn, Yaponiyada bugün şirkətlər var ki, zəng eləyirlər, mən marketə gedəcəm. Marketə gedib gələnə qədər onunla 1 saat və yaxud da 2 saat söhbət eləməyə adam axtarırlar. Yəni bu heççillik dediyimiz, nihilizm dediyimiz, yəni gətirib insanları buna çıxardır. Məsələn, bu gün baxın, kapitalizm nə edir? Güclü qadın, güclü insan, kamil insan bu fikirlərlə insanı tənhalaşdırır, kənarlaşdırır. Nə qədər çox istehlakçı, o qədər çox. Bəli, nə qədər çox istehlakçı, o qədər daha çox pul, nə o qədər vəsait. Yəni bu günlərim amma din insanları nə edir? Sosiallaşdırır. İnsanları bir araya gətirir. İnsanları qardaş bacı halına təqdim eləyir. İnsanların tənha olmadığını, elədiyin yaxşılıqların əvəzini mütləq görəcəyini, yəni insanlarda o yardımlaşmanı ayağa qaldırır. Bu Yaponiyada, hətta Skandinav ölkələrində siz dediyiniz tendensiya səhv etmirəmsə 20-ci əsrin ortalarından hətta biraz daha 1940-lardan başlamışdı ki, bəli, haqlısınız. Meşəyə gedib intihar eləyən kim, intihar eləməsə belə
depressiyaya düşən kim, həyatın mənasını itirib, adamın heç bir sosiallaşmaq üçün və yaxud da ki, insanlarla bir faydası toxunması üçün, ünsiyyət qurması üçün heç bir ambisiyası, heç bir arzusu, istəyi yoxdur. Adam ya depressiya, belə deyək, cəsarət yoxdur özünü öldürməyə, ya da gedib özünü öldürürdü. Bu 20-ci əsrdə qərbdə və təbii ki, məsələn, Yaponiya kimi istisna uzaq şərq ölkələrində baş verəndə o dövrün məşhur, bilərsiniz, Viktor Frankl, psixiatrı var idi. O Viktor Frankl bu kimi pasiyentləri müalicə edirdi. O deyirdi ki, mən onun 3 kitabını oxumuşam, cəmi çox maraqlı kitabları var. Elə bir konkret tədqiqatçıdır da adam, həm yəni pasiyentlərin o türkcə vaka deyirlər, o həm yəni pasiyenti bəli, konkret pasiyentin üzərindən və bunun psixiatriya tərəfindən, psixiatriya tərəfindən izahını verirdi və deyirdi ki, onlara deyir mən məna təqdim edirdim. Yəni, məsələn, siz deyirsiniz, bu kimi şeylərin qarşını almaq üçün din yaxşı bir alternativdir. Mən də zaten o kontekstdə dedim ki, lap ola bilər ki, insan səmimi bir şəkildə inanmağı qoyuram qırağa. İmanı var, inanır, ibadət edir, o başqa məsələ. Adamda var ki, məsələn, Lev Tolstoy, deməli, ömrünün böyük bir hissəsini, 80 yaşına qədər adam ateist, materialist, sekulyar, öz anarxist, yəni radikal anarxist, bütün o mistik inancların hamısını rədd edir, dini rədd edir, tanrını tənqid edir. Belə deyək də bir çobud desək, əyyaş həyatı yaşayır, yeyir, çirkef edir və günün bir günü oturur deyir ki, mən yaxşı bu qədər yedim, içdim. Siz dediyinizə gətirirəm də, yəni yaşadım, evləndim, uşaq dünyaya gətirir ki, tabii, bəs bunun sonu nədir? Nədir? Axırda ölüb çıxıb gedəcəm bu qədər. Yəni bütün bunların mənası nədir? Və cavab axtarır özünə. O etiraflarım kitabında onu belə uzun-uzun yazır və səhv eləməmsə artıq 80 səhifə yazandan sonra 88-dən 84-dən deyir ki, hə bu yola çıxan da deyir, mən deyir, düşündüm ki, gedəcəm elm adamları ilə, filosoflarla, ilahiyyatçılarla, belə deyək də o dövrün öndə gələn düşünən insanları ilə söhbət eləyəcəm, müzakirə edəcəm ki, nədir bunun mənası? Deyir, mən din adamlarını ən axıra saxlayacam. Hətta yola çıxanda bu cür çıxır. Deyir, çünki deyir, insan nə qədər axmaq olar ki, gedə həyatın mənasını bir din adamından, ilahiyyatçıdan soruşur. Eynən belə də deyir, çox sərt. Və axırda bütün bu filosoflar, elm adamları, elit adamlar, yazarlar bunlar cavab tapa bilmir. Yəni, bir yerə qədər hamısı gəlir, bir yerdə o metafizik qismində hamı dayanır. O öldün, heç nə yoxdur. Və nəhayət gedir kilsəyə. Gedir kilsəyə, orada təbii ki, din adamlarına söhbət. Din adamları deyir ki, qardaş, narahat olma, hər şey qaydasındadır. O birisi dünyaya gedirsən, Allah səni ya mükafatlandıracaq, ya nəsə bir şey. Və orada oturur, düşünür və qəbul eləyir. Deyir ki, mən həyatım, o sözü oradan həmişə iqtibas eləyirlər. Deyir, həyatım boyunca mən Tanrıya inandığım zaman yaşadığımı anladım. Onu qəbul edir yəni düşüncə baxımından. İndi mən bayaq təsəlli olmayan da dedim ki, elə insanlar var ki, onlar savadları, aydınlıq səviyyələri, mütaliələri, elmi bilikləri imkan vermir ki, hansısa bir mistik dünyaya, dinə, bu və ya digər formada inansın. Amma onlar deyirlər ki, yaxşı, əgər bunun sonu yoxdursa, elə o Viktor Frankl'ın dediyi kimi bir məna əgər, amma Viktor Frankl təkcə dini demirdi. Viktor Frankl deyirdi ki, bir qadını sevib onu da tanrı eləyə bilərsən, vətəni də tanrı eləyə bilərsən, dinə də, ibadətə də, belə deyək, həyatında bir məna görüb, ambisiya kimi görüb o yolda gedə bilərsən. Hansısa bir idmanı da, məsələn, siz dediniz yoga. Yəni Viktor Frankl'ın təqdimatında bu din də bunlardan biri idi. Amma məsələn siz deyirsiniz ki, din alternativ, bəli, alternativ, amma axı başqa alternativlər də var. Məsələn, Tolstoyun təsəllisi var və yaxud da ki, hər şeyi son üzrə iki cümlə dedim. Və yaxud da hər şeyi cəsarətli bir şəkildə, iradəli bir şəkildə sırf aydınlığa sığınaraq hər şeyi qəbullanıb rədd etmək. Yəni ki, yaxşı, o Schopenhauer dediyi kimi də, yəni nə olacaqsa, Sartre dediyi kimi nə olacaqsa olsun, mən razıyam. Mən razıyam. Bəs buna nə deyirsiniz? Baxın, çox mövzulara girdiniz əslində. Məsələn, Tolstoyun özü qraf olubdu. Yəni vaxtı ilə onun özü xristianlıqla bağlı deyəndə, araşdıranda o məsələn duxaborlara elədiyi yardımlar var, malakanlara elədiyi yardımlar var. Yəni o xristianlığın içindən belə duxaborluğa daha çox önəm verib, duxabor da daha çox ruhani, daha çox mistik bir yanaşmanı qəbul elədiyini görür. Hətta onun malakan olduğunu da deyirdilər və bu günlərimdə qəbridə çox sadə bir otlardan ibarət üzəri örtülmüş bir sadə qəbrüstü var. Tolstoyun din anlayışı tamam fərqlidir və müsəlmanlara baxışı da çox müsbət bir yanaşması olub onun. Çünki o əvvəl yazdıqları ilə o son dediyiniz etirafların əsərində də bu duxaborlar haqqında da orada görə bilərsiniz onu. Ondan başqa deyirsiniz ki, məsələn, din alternativ. Mən dini alternativ olaraq görmürəm. Din bir həyat tərzidir. Bu həyat tərzində necə görürəm? Mən qarşımdakı insanı yaradılan bir insan olaraq görürəm və yaradılan insana yaradandan ötürü sayğı duyuram.
və yaradandan ötürü sevirəm qarşıdakı insanı. Ona görə boşluq hiss edirəm həmişə. Qarşımdakı insan səhv də eləyə bilər, düşmənçilik də eləyə bilər. Mən amma ona həmişə həmin o düşmənçiliyi belə yaxşılıqla dəf eləməyə çalışmağa üstünlük verirəm ki, niyə? Çünki bizə Rəbbimizin Qurani-Kərimdə də öyrətdiyi anlayış budur. Digər dediyiniz məsələ insanların nə isə tanrılaşdırması. Bəli, insanlar nəyi tanrılaşdırırlarsa onun qulu olurlar. Tanrılaşdırdığının qulu olurlar. Amma Tanrını Tanrı olaraq qəbul elədiyin zaman, sən onu sevdiyin zaman, onunla yatıb durduğun zaman artıq Allahlı həyat yaşayırsan, Allahsız həyat yaşamırsan. Ona görə çalışırsan ki, həyatda yaxşılığı da Allah üçün eləyəsən, insanlarla məsələn alış-veriş eləyəndə də orada da səhv eləməyəsən, bir vəzifə səlahiyyətini icra eləyirsənsə, orada da Allaha görə heç kim görməsə belə Allahın buyurduğu kimi rüşvət almayasan, Allahın buyurduğu kimi korrupsiyaya qurşanmayasan və yaxud da heç kim görməsə belə gedib bir günah işləyəndə bilirsən ki, Allah görür anlayışı ilə yanaşdığın zaman bu insana həqiqətən çox ciddi bir şəkildə möhtəşəm bir duyğuları verir və yaşadır. İkinci bir tərəfdən məsələn insanın tənhalaşmamağının əsas səbəblərindən biri, məsələn mən də günlərlə tək qaldığım, gedirəm, çəkilirəm öz elmi işimlə və yaxud da kitablarımla həşir nəşir oluram. Orada belə insanı bütövləşdirən nədir? Məsələn, bir an içində baxırsan ki, namazın vaxtı girdi, gedirsən dəst namaz alırsan, əl üzünü yuyursan, ayağını yuyursan, gəlirsən ondan sonra namazını qılırsan, Allaha dua edirsən, ətrafındakı insanlar üçün Allaha dua edirsən. Yəni bu insanı bir növ heç bir zaman boş buraxmır. Boş qalan insan və özünü də tanrılaşdırdığı zaman, insanlara yuxarıdan aşağı baxdığı zaman o bir çox şeylərini itirir. Ona görə də mənim həyat tərzim hər bir zaman, daha doğrusu dini düşüncəm odur ki, biz Qurana əsaslandığımız zaman, Qurana uyğun hərəkət elədiyimiz zaman Allah bizdən razı olduğu kimi biz Allahdan razı olacağıq. O mütləq bu dünyada yaxud da o dünyada bunun qarşılığını hər bir zaman görəcəyik. Bayaqlarım Stalinlə danışdınız. Eyni zamanda onun qarşısındakı Hitler. Hitler gəldiyi zaman necə bir insan idi? Özü Hitler gəlir, təsəvvür edin, gələn kimi hakimiyyətə ilk qadağan elədiyi məsələ faiz olur biri. Faizi niyə qadağan edir? Bir də üzr istəyirəm. Artı 18 deyə, plus 18 deyə bildiyimiz bəzi filmlərin və sairələrin qadağan edilir. Niyə? Çünki həmin dövrdə faiz xristianlıqda da haramdır. İslamda da haramdır. Yahudilərin əlində olduğunu bildiyinə görə bunu əsasən maliyyə tərəfi ilə əlaqələndirərək qadağan eləyir. Sonra Yahudilərin özlərinin müəyyən gettolarda qalmaları ilə bağlı məsələlər var idi və s. bunları keçirəm. Sonra Stalinin məsələsinə baxdığımız zaman, yəni bunlarda həqiqətən bir insan baxırsınız ki, milyonlarla insanın ölümünə səbəb olur. Güc zəhərlənməsi baş verir. Yəni din isə bizə onu istəmir. Quran-Kərimdə ayə var, deyir, hətta yaxınlarınızın əleyhinə olsa da ədalətdən uzaqlaşmayın. Yəni biz Qurana bütöv şəkildə baxdığımız zaman burada nəyi görürük? Mərhəmət üzərində qurulduğunu görürük. Tanrı özünü necə tanıdır? Orada deyir ki, nə bilim, əzazil, kəsib, doğrayan, kimisə nə bilim, bir dənə səhv olan kimi dərhal onu tutub yandıracağını deyən bir Tanrı deyil. Özünü belə tanıdanda Bismillahirrahmanirrahim deyəndə nə deyir? Mərhəmətli, rəhimli bir Tanrı anlayışını ortaya çıxarır. Yəni onun bir şəxsiyyət vəsiqəsində bunu görürük. Belə bir Tanrıya inanmamaq mı daha gözəldir, yoxsa inanmaq mı gözəldir? Elşad bəy, siz bu Stalinlə, Hitlerdən nümunələr verdiniz. Bəli, dinə inanmayan insanların da törətdiyi çox pis əməllər olub. Amma məsələn, Teymur Ləng şəriətçidir, dinə inanırdı. Amma bu və ya indi bizim aspektimizdən demirəm də, faktoloji olaraq və en qədər əsrlər boyu din adamları, dinə inanan daha doğrusu adamlar, şəriət ölkələrinin liderləri yüz minlərlə, milyonlarla insanı onlar da öldürüblər. Hər iki tərəfdə bunu edənlər var. Amma daha öncə sizin yaxşı bir argument gətirdiniz ki, burada ən azından əxlaqi aspektdən ki, bir ritualın olar, insanlara faydan olar, heç kimi üstə aşağı baxmazsan, daha təvazökar olarsan, başqa dünyanı düşünərsən, bir qorxun olar, bir pis əməl törətməzsən və s. Buna məsələn bu gün çağdaş bir insan, sekulyar bir insan, heç bir dinə inanmayan bir insan İki səbəbdən bunu məncə din olmasa da yeni etməz. Niyə? Birinci səbəb budur ki, sekulyarlıq heç bir dinə inanmaq deyil. Yox, təbii ki. Amma mən dinə inanmayan bugünün çağdaş insan. Ateist desəniz daha yaxşı olur o zaman. Ateist bugün yaxşı yox, konkret budur. Yaxşı, konkret deyirəm. Ateist və dünyəvi yaşayan bir insan üçün məsələn deyək ki, bugün çağdaş hüquq var. Dünyanın hər yerində, ölkələrdə özlərinə uyğun. Bizim hüququmuz daha çox Avropadan gəlib, konstitusiyamız var və s. və l. Məsələn, mən düşünürəm ki, iki səbəbdən obrazlı deyirəm, mən ateistəm və pis bir əməl törətmək istəyirəm. İki səbəbdən mən bu əməli törətmərəm.
Birincisi odur ki, hüquq var, məhkəmə sistemi var, polis var. Mən tutaq ki, gəlib Elşad Miriyə bir güllə atacam və yaxud da o maşının şüşəsini daşla sındıracam. Mən müvafiq bir şəkildə cəzalandırılacam. Kamera var və s. Heç kamera yoxsa da məni tapacaqlar, mütləq ki, cəzalandıracaqlar. Mən bu hüquqi qorxudan dolayı mən bu əməli törətməyəcəm. Amma o birisi dünya hələ nisyə söhbətdir. O birisi dünyadan qorxmayıb bunu eləyə də bilərəm. İkinci bir məsələ isə mən tutaq ki, harda ki siz deyə bilərsiniz ki, qardaş, bəs burada hüquqi qarşılığı var. Sən sabah gəldin mənə bir yalan dedin. Bu bir mənəvi məsələdir. Bəs bu nə olacaq? Bunun ki polis səni gəlib aparmayacaq, razıyam. Amma burada da belə bir şey var. Mən bu gün Elşad Miriyə yalan danışacağam. Sabah Elşad Miri mənə inanmayacaq. Gedəcək X bir şəxsə deyəcək, o ona deyəcək və cəmiyyət yavaş-yavaş 2 nəfər, 3 nəfərə yalan danışandan sonra cəmiyyət mənə inanmayacaq. Mən hörmətdən düşəcəm. Sabah Elşad Miri mənimlə şərik olmayacaq, dost olmayacaq, həyat yoldaşı olmayacaq. Obrazlı deyirəm də, təbii ki, qadındırsa həyat yoldaşı olmayacaq və s. və ilaxır. Yəni mən o etibarı, o nüfuzu itirəcəm və sabah artıq mənim imkanlarım, resurslarım söhbət təkcə Elşad Miridən getmir. Axı nə qədər insan var ətrafda, cəmiyyət var. Bir insana nə qədər əli çatan insan olur? 100 nəfər. Bu 100 nəfərə sənin artıq ikinci dəfə əlin çatmayanda, sən üçüncü dəfə cəmiyyətdən mənəvi təcrid olassan, hüquqi də dediyim kimi bir də görəsən ki, həbsxanadasan. Yəni sən heç nəyə inanmasan da, dünyəvi baxımdan konstitusiyon olaraq, qanunvericilikdə və cəmiyyətin nəzdində mənəvi olaraq reputasiya baxımından sən onsuz da yalan danışmaq, oğurluq eləmək, pis əməl törətmək, cinayət eləmək, belə deyək, bu kimi lüksün, deyək də, türkcə desək, yoxdur. Yəni bunun üçün mütləq şəkildə bir tanrı qorxusuna və yaxud da xofuna və yaxud da dini bir hansısa bir cəzaya, o birisi dünyaya ehtiyac yoxdur. Hə, bəzi insanlar var ki, onlar sadəlöv kütlədir. Onlar bəli, məsələn, siz qədər mütaliəsi yoxdur və yaxud da ki, başqa bir bu dediyim obrazlı bir ateist kimi düşünə bilməz. Qabağı görmür, önün görmür. O adamlar üçün razıyam, hələ də bu aktuallığını qoruyur. Amma yeganə alternativ deyil. Mən demək istədiyim odur. Bax, burada dediyiniz çox məşhur bir indi də fondu var özünün. Dale Carnegie var idi. Onun müxtəlif dost qazanmaqla bağlı, danışmaqla bağlı müxtəlif kitabları var idi. O kitablara baxdığınız zaman, bəli, siz dediyiniz məsələlər üzərində qururdu ki, bu cürə elədiyiniz zaman bunu eləyəcəksən, bu cürə elədiyin zaman əvəzi belə olacaq. Amma ona qarşı gətirilən alternativ düşüncələrdə bir məqam var idi ki, onunla bağlı yazılanlarda. Burada səmimiyyət yoxdur. Burada çünki nəyinsə əvəzində bunu eləyirik. Məsələn, mən Allaha inandığıma görə bunların qarşılığını, məsələn, deyirsiniz ki, bir adama pislik elədim, sabah bunu biləcəklər, polis biləcək, nə edəcək? Sabah elədiyin pislik elədiyin adam başını qoydu, yatdı, heç kim də bilmədi. O zaman necə olacaq? Yenə mi davam eləyəcəksən bu məsələyə? Ona görə bu məsələlərdə həqiqətən Allaha inam, din anlayışı, bunun mükafatlandırılma və yaxud da cəzalandırılma bir mexanizmin olmağı, bunun günah anlayışının olmağı və yaxud da elədiyin yaxşılıqları Allah üçün eləməyin, hər hansısa bir insanlardan əvəz gözləməməyin, bu olduğu zaman daha gözəl olur. Bu olur səmimiyyət. Qarşılıq gözləmədən elədiyimiz zaman bunun da əvəzini görəcəyik. Çünki sizin dediyiniz məsələdə 2 məqam var idi. Əxlaq məsələsi. Məsələn, bir insan niyə əxlaqlı olmalıdır? Yəni onun qarşısında polis olmasa və s. olmasa da dövlət bizdən əxlaqlı olub olmamağımızı deyil, buna baxmır. Qanunlara tabe olub olmamağımızı əsas olaraq görür. Çünki əxlaq anlayışı insanın şəxsi olaraq yanaşmasıdır. Bir avtobusda böyüyün yanında ayağa durub durmamaq məsələsi, bunu dövlət bizdən tələb eləmir. Bu bizim özümüzün təlim tərbiyəmizlə, ədəbimizlə, öyrəndiklərimizlə bağlı olan bir məsələdir. Yəni duran insan, ayağa duran insan tərbiyəlidir, durmayan tərbiyəsiz də demək deyil. Yəni ona görə o qədər argumentlər var ki, bu məsələlərlə bağlı danışmaq. Allah Quran-Kərimə baxdığımız zaman Rum surəsinin 30-cu ayəsində də insanın fitrətinin, yəni bir növ fitrətinə uyğun yaradıldığımızı, yəni bizim hər bir şeyimizin yaradılışa uyğun olaraq hərəkət elədiyimiz zaman biz görürük ki, tərtəmiz olan bir məsələni həyata keçirdirik. Biz körpəyə heç bir zaman tərbiyəsiz körpə heç kim demir. Çünki bilirik ki, doğulan insanların hər birisi tərtəmizdir. Sonrakı dövrlərdə ona kənardan olan müdaxilələr nəticəsində, aldıqları viruslar, mikroblar nəticəsində və yaxud da deyək ki, ola bilsin ki, antivirusu güclü olur, bu onlara qarşı müqavimət göstərib daha yaxşı insan ola bilir. Yəni, yaxşı insanlarda bu günlərim təəssüflər olsun ki, çox deyil, amma çoxalmaq üçün çalışmalıyıq. Əsas missiya bu olmalıdır. Bunun üçün nə etməliyik biz? İnsanların bəli, həqiqətən oxuyan, təhsil alan, güclü olan, amma güc zəhərlənməsinə düşməyən, əxlaqlı bir fərdlər, bireylər olaraq formalaşmasına çalışmalıyıq ki, əsas missiyamız bu olmalıdır. Əslində yaxşı təhsil sistemi olanda o güc zəhərlənməsi
toplum inancsız olsa belə olmur. Məsələn, bilirsiniz, arda-arda neçə ildir Finlandiya dünyanın ən xoşbəxt ölkəsi seçilir. Skandinav ölkələrində, məsələn, Norveçdə, İsveçdə təbii ki, mənfi tərəfləri də var. Bayaq qeyd etdik, kimsə də intihar edir, kimsə də depressiya düşür, amma hər halda orada əxlaqlılıq, yəni bugünün müasir bir, normal bir insanın əxlaq anlayışı nədirsə, biz orada onu daha çox nümayiş edirik. Hətta dəyərlərdə bəlkə görmüsünüz, adətən deyirlər ki, sanki onlar da müsəlman ölkələri, çünki onlar daha çox dinin dediyinə riayət edirlər. Yəni bu bizə həm də onu göstərir ki, əslində o olmadan da yaxşı təhsil sistemi, keyfiyyətli təhsil sistemi olanda ölkədə əhali həmin o pis əməllərdən, negativizmdən uzaq durur. Din olsa da olmaz. Amma indi eyni şeyi məsələn deyək ki, biz Skandinav ölkələrindən misal gətirdik. Məsələn, xristian olan deyək ki, Braziliyadan, Meksikadan, Perudan misal gətirdiyimiz zaman yaxşı ki, onlar o zaman xristian hansıdır deyəcək. Ən yaxşı xristian Skandinavlar da onlar deyilmi deyəcək. Və yaxud da onlar Luteran məzhəbinə mənsub olduqlarına görə almanlarla onları müqayisə edib bunlar daha mı yaxşı xristiandır deyəcək. Yəni bu ifadələrin özləri belə nisbi bir baxış bucağından görə dəyişən bir məsələdir. Əsas məsələ nədir buradakı məsələ? Həqiqətən biz söhbət maddiyyatla və s. ilə də əlaqəli deyil. Yəni elə insan var ki, maddiyyatı yoxdur, amma gözəl əxlaqı var. Amma maddiyyatı olub əxlaqlı olmaq bir üstünlükdür. Yəni bu da onu insanlara sirayət elətdirdiyi zaman düzgün olur. Yəni dinin əslində bir dövlət qurmaq anlayışı yoxdur. Dinin hər bir zaman özünün tələb elədiyi əsas meyarlar var. Ədalətli olmaqdır, mərhəmətli olmaqdır, ondan başqa ləyaqət əhlinə işi təhvil verməkdir, bilənlərdən soruşmaqdır, başqalarına haqsızlıq eləyib, haqlılığı önünə keçməməkdir, növbəti, məsələn deyək ki, bunları düzgün şəkildə həyata keçirməkdir. Bu, istəyirsən, istədiyin şəraitdə, istədiyin formada yaşayacaqsan, bu dəyişmir. Əsas məqsəd olmalıdır ki, biz bəli, harda yaşamağımızdan asılı olmayaraq, doğru, dürüst, düzgün şəkildə həyatımızı tənzimləyək, ona uyğun olaraq da yaşayaq və insanlara da bunu sirayət elətdirək. Təşəkkür edirəm Elşad bəy. Bugün biz Tanrının varlığını və ya yoxluğunu müzakirə etdik. Təbii ki, hər kəsin öz inancı var və hər inanca da hörmətlə yanaşmaq lazımdır. Burada Elşad bəylə mənim yox və yaxud da konkret hər hansısa bir şəxsin, millətin yox, ideyaların, argumentasiyanın, fəlsəfi inanc sistemlərinin toqquşması və müzakirəsi oldu. Ümidvaram növbəti rubrikalarımızda bir daha Elşad bəylə daha geniş və ya daha maraqlı müzakirəmiz olar. Bir daha təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Belə bir təşəbbüsü dəstəklədiniz. Biz həqiqətən biz göstərməyə çalışırıq ki, Azərbaycanda qarşılıqlı hörmət çərçivəsində zidd fikirləri səsləndirmək mümkündür. Əlbəttə, niyə də yox. Təşəkkür edirəm, sizə sağ olun. Bugünlük bu qədər.